İnsanların falçılara getmə halları hər zaman aktualdır. İnsanlar çətinliyə düşdükdə bəzən çıxış yolunu falçılara, ekstrasenslərə müraciət etməkdə görürlər. Maraqlısı odur ki, son vaxtlar əks cinsi nümayəndələri olan bəylər də falçılara gedirlər. Sizcə ekstrasenslər insanların problemlərinin həllində nə dərəcədə rol oynayırlar? Cəmiyyəti düşündürən bu və ya digər suallarla bağlı ekstrasens Almaz Yolçuyeva Milli Xəbər TV-yə açıqlama verərək aydınlıq gətirməyə çalışıb. Ekstrasenslər o qədər də çox deyildi. Artıq o qədər çoxalıblar ki, artıq da inşaf o qədər edib ki, hətta kişilər də can atır getməyə. Yəqin ki, kişilər irəliləyişi, hansısa bir ekstrasensdə nəyinsə gücünü görürlər, can atırlar getməyə. Kişi də mən deyərdim ki, bir insandır. Onda məsəl üçün getməyə hüququ var ki, ha, zəif tərəf deməzdim, onda məsəl üçün fikri var, onda haqqıdır getmək kiminsə yanına, məsələn bir fikir almaq, ya nəsə bir güc istəyər. O vaxtlar elə bil ki, kişilər insanlardan hansısa bir kişinin bir kişiyə məsələn hayfı olanda yumruqla bitirərmiş işini. Amma indi zamana elə çönüb ki, sizə onu deyim ki, valla arvadlardan çox kişilərdir ekstrasens yanına gələn və gedir ki, hə, məsələn onun işdən çıxsın, onun işi zəifləsin, onun gücü getsin. Belə şeylər çoxalıb, hədsiz dərəcədə. Hansısa bir kişini yıxmaq üçün, hansısa bir işini zəifləşdirmək üçün hansısa ekstrasensə can atırlar bu kişilər. Bunu da biləsiniz. Yəni, doğru söylədiniz. Həqiqətən də arvadlardan çox kişilərdir. Yəni, ekstrasens yanına gidən, kömək istəyənlər. Bunu deyə bilərəm mən sizə.